Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda günlər öncə baş tutan səs-küylü toydan xəbər var. Azinformasın əldə etdiyi məlumata görə, sözü gedən toy kervanında iştirak edən avtomobillərin ən ucuzu 100 min dollar dəyərindədir. Paytaxtın ən bahalı məkanlarının birində gerçəkləşən məclisə yerli məşhurlarla yanaşı, əcnəbi estrada ulduzlarının da qatıldığı bildirilir.